Deməli, bugünkü məhkəmə iclasında apellyasiya məhkəməsi Ali Məhkəmənin göstərişinə uyğun olaraq, bilirsiniz ki, Ali Məhkəmə apellyasiya məhkəməsinin qərarını ləğv edib, geri apellyasiya məhkəməsinə göndərmişdi və ona uyğun olaraq, deməli, qərar qəbul olundu ki, məhkəmə apellyasiya şikayətinə baxış məhkəmə istintaqı aparılmaqla keçirilsin və müdafiə tərəfi olaraq biz də bir sıra vəsatətlər verdik, deməli, iş üzrə halların müəyyən edilməsi üçün hansı ki sübutlar əvvəldən tədqiq olunmalı idi, tələb olunmalı idi, edilməmişdi. Bu dəfə biz o vəsatətləri təkrarən verdik. Deməli, bu müxtəlif o video görüntülərin əldə edilməsidir. Zərər çəkmiş və xüsusi ittihamçı Musa Musayevin özünün məhkəməyə çağırılaraq dindirilməsidir, şahidlərin dindirilməsidir və bir sıra digər vəsatətlər. Deməli, gələn məhkəmə iclasında vəsatətlər müzakirə olunaraq, deməli, qərar qəbul olunacaq. Mehmanın özü necədir, Şəhva xanım? Nədir? Çünki ikisi bir insident dedilər, o içərdə nə məsələrdə olub? Deməli, mehmanın özü belə ümumiyyətlə pis deyil, gördünüz özünüz ki, belə çox əhvalı, ruhu yaxşıdır. Sadəcə olaraq insident deyəndə ki, elə bir şey baş verdi ki, mehmanın özünə ifadə vermək üçün söz veriləndə, mehman öz ifadəsində yenə də Nəsimi rayon polis idarəsinin belə deyək, ərazisində baş verən bəzi hamıya məlum olan qanun, suzluqlar barədə nəsə məlumat verəndə bu məhkəmə kollegiyasının xoşuna gəlmədi və məhkəmə iclası dayandırıldı, təxirə salındı. Növbəti məhkəmə iclası 10 noyabr saat 15-də keçiriləcək. Biz bayaq danışdıqlarımdan əlavə həm də iki vəsatət vermişdik. Biri ondan ibarət idi ki, barəsində seçilmiş 3 mart 2017-ci ildə seçilmiş həbs qəti imkan tədbiri ləğv edilsin. Bu təmin olunmadı, həbsdə saxlanıldı və ikincisi o idi ki, o qəfəs deyil, şüşə kabinadır, bilmirəm onun adı necədir. Oradan çıxarılaraq vəkillərinin yanında əyləşdirilsin. Bu da təmin olunmadı. Məhkəmə hesab edir ki, buna heç bir zərurət yoxdur. Bəs siz necə hesab edirsiniz? Yəni, əsaslıdır mı məhkəmənin qərarı həm şüşə kabinada saxlanma, həm də ki, deməli, sözün yarımçıq kəsilməsi, yəni, mahiyyət üzrə danışılır? Belə, birinci məsələ ilə bağlı o əsaslı bir şey olsaydı, biz vəsatət verməzdik ki, kabinadan çıxarılsın, vəkillərin yanında otursun. Əlbəttə ki, onun orada saxlanılması qanuna zidd bir şeydir. Əsassızdır və məhkəmədə, siz özünüz görürsünüz ki, məhkəmənin texniki şəraiti necədir? Heç o orada danışdığını zalda eşidilmir və yaxud zalda danışılanlar mehman tərəfindən eşidilmir. Heç texniki vəziyyət də buna imkan vermir ki, mehman orada saxlanılsın. Digər tərəfdən o vəkillərin yanında oturmalıdır ki, müdafiə işi daha səmərəli qurulsun. Biz öz aramızda məsləhətləşə bilək, bir-birimizlə müdafiə işinə bağlı müzakirə apara bilək. Həm də ki, orada dediyim kimi təqsirsizlik prezumsiyasına uyğundur ki, o şüşə deməli qəfəsdə deyil, kabinada deyil, vəkillərin yanında sərbəst şəkildə əyləşsin. Digər məsələ isə iclasın təxirə salınması bu məhkəmənin mülahizəsindən asılı olan şeydir. Yəni hesab elədi ki, növbəti dəfə davam eləyəcək.